Ermənistanın Avropa Partiyasının sədri Tigran Xumalyan Erməni mediasına müsahibəsində deyib ki, biz bugün əslində 3-cü dünya müharibəsi şəraitindəyik və bu heç də mübaliğə deyil. Xumalyana görə Avropa İttifaqının müşahidə missiyasının Qarabağa göndərilməsi zəruridir, lakin kifayət deyil. Beynəlxalq sülh məramlı qüvvələrə də ehtiyac var, çünki bu ərazi bir müddət mübahisəli ərazi olaraq qalacaq. Erməni xəstəliyinə mübtəla olan Xumalyan qeyd edib ki, əgər biz siyasi gündəliyimizi düzgün qursaq, dünyaya sübut edə biləcəyik ki, ermənilər Azərbaycanın tərkibində yaşaya bilməz. Qarabağda beynəlxalq qüvvələr olmalıdır ki, biz müharibədən qaça bilək. Təbii ki, Ruslar buna qarşıdır, çünki onlar üçün bu Qarabağ regionuna nəzarət etmək və fiziki olaraq orada qalmaq üçün yeganə imkandır. Ona görə də hər bir vasitə ilə buna qarşı çıxacaqlar və biz buna hazır olmalıyıq. Xumalyan Rusiyanın sülh məramlı missiyasının fəaliyyətindən də danışıb. Xumalyana görə Qarabağ problemi Sovet hakimiyyəti dövründə Rusiya imperiyasının iki qonşu dövlətə nəzarət etməsi üçün yaradılıb. Bütün müharibələrin kökündə ədalətsizlik dayanır. Bu ədalətsizlik düzəlməyincə Qarabağ kimi münaqişələr səngiməyəcək. Ermənistanın inkişafını Qarabağ məsələsindən ayırmaq mümkün deyil. Çünki Ermənistanın müstəqilliyi əsasən Qarabağ hərəkatının nəticəsi idi. Bu Sovet İttifaqını dağıdan İlk milli azadlıq hərəkatı idi deyə Xumalyan bildirib.